Ölkəmizdə su qıtlığı daha çox Aran rayonlarında yaşanır. Son illərdə isə iqlim dəyişikliyi və yayın isti keçməsi ilə əlaqədar əkin sahələrinin suvarılması daha da çətinləşib. Problemin aradan qaldırılması üçün kompleks tədbirlər görülür. Prezident İlham Əliyevin yanında su təsərrüfatının vəziyyətinə həsr olunmuş video formatda keçirilən müşavirədən sonra bu işlər daha da sürətləndirilib. Sabirabadda görülən işlər və nəticələr növbəti sujetdə. Sabirabad rayonunun Qəfərli kənd sakini Adil Cəllovun 2 hektardan bir qədər artıq pay torpağı var. Bu ərazinin bir hissəsində yonca, bir hissəsində tərəvəz əkib. Amma suvarma zamanı çətinliklə üzləşib. Aran zonasında isə suvarılmayan sahələrdən bol məhsul götürmək sadəcə mümkün deyil. Belə olan halda çıxış yolu kimi dövlət başçısına müraciət edib. Nəticə özünü çox gözlətməyib. Cənab Prezidentin tapşırığından sonra su problemi aradan qaldırılıb, əkdiyim əkinlərin hamısını suvarmışam, yonca sahəmdə suvarmışam, əkdiyim tərbəz məhsulu xiyarı da suvarmışam, müvəbbəti suvarmaya hazırlaşırıq. Hal-hazırda yonca 3 dəfə biçilib, 3 dəfə məhsul götürmüşük sahədən, 4-cü dəfə biçilib məhsul götürəcək. Təkcə Ağın əkin sahəsi deyil, görülən tədbirlərin hesabına Qəfərli kəndində ümumilikdə 260 hektar sahə su ilə təmin olub. Suvarma ilə bağlı çətinlik qalmadığından hətta növbəllik sistemi də ləğv edilib. Hazırda qonşu kəndlərdə də suvarma su ilə bağlı problem yaşanmır. Artıq pambıq sahələrində suvarması başa çatıb. Üçüncü suyu vurmuşuq. Suyun da, üçüncü suyun o deməkdir ki, vaxtı-vaxtında qozalarımız yetişir, çəkimiz ağır gəlir, çiğitlərimiz ağır gəlir, yaxşı məhsul olduğuna görə üçüncü suyu biz məcburuq vurmağa. Keyfiyyətlidir üçüncü suyu vurmaq pambığa. Sabirabadın əkin sahələri Kür çayı hesabına suvarılır. Bir müddət əvvəl çayda su kəskin azalsa da, son günlər yağışların yağmasından sonra vəziyyət dəyişib. Həm magistral, həm də təsərrüfat daxili kanallarda su artıb. 1020 hektar torpaq hal-hazırda su mövsümün deyərəm ümumilikdə başa çatıb. Qalan bizim su tələbat olan əkinlərimizdən indiki hal-hazırda qarğıdalı bitkilərdir. Bir qisim yonca məhsullar ki, var ki, bunlardır. Hazırda olan kanalımızdakı su bizi kifayət qədər təmin edir. Sabirabadda əkin sahələrinin suvarılmasında ümumi uzunluğu 1150 km olan kanallardan istifadə olunur. Mövsüm ərəfəsində kanallar təmir edilib və lildən təmizlənib. Bununla da su itkisini azaltmaq mümkün olub. Rayondakı 30.500 hektar əkin sahəsi vaxtında suvarılıb. Məhsuldarlıq da yüksəkdir. Yaxın vaxtlarda pambıq yığımına da başlanılacaq. Fermerlər suyun hesabına pambıq sahələrindən də bol məhsul gözləyirlər. Lalə Quliyeva, Elnur Ələkbərov, Fəid Fəyəzoğlu, xəbərlər. Ölkəmizdə vətəni Quba sayılsa da, Oğuz rayonunda da geniş ərazidə alma yetişdirilir. Dadına və keyfiyyətinə görə rəqabət qabiliyyətli olan Oğuz almasının kütləvi yığımına sentyabrın 2-ci 10 günlüyündə başlanılır. Əməkdaşlarımızın Oğuzdakı meyvə bağlarından hazırladığı sujeti təqdim edirik. Oğuzdakı intensiv meyvə bağlarında artıq ilk yığıma başlanılıb. Diqqət çəkən odur ki, işçilər məhsulun toplanmasını böyük həvəslə aparırlar. Buna səbəb isə məhsulun bol və keyfiyyətli olmasıdır. Həm bu bağda işləyirik, həm də boş vaxtlarımızda öz təsərrüfatımızda da çalışırıq. Bu bağın təcrübəsindən az çox öz təsərrüfatımızda da istifadə edirik. Kəndimizdə belə iş sahələrin olması çox yaxşıdır. Çünki biz başqa yerlərə, uzaq yerlərə getmədən öz çörəyimizi, öz qazancımızı bu bağlardan, belə iş yerlərindən əldə edə bilirik. İqlim şəraiti o cümlədən də bu sahənin gəlirli olması imkan verdiyindən Oğuzda alma bağları ilbəil genişlənir. Xüsusilə son illər təsərrüfat sahibləri super intensiv bağların salınmasına üstünlük verirlər. Super intensiv bağlardan əsasən Gran Simit, Qala, Çempion, Renault alma sortları yetişdirilir. Bu üsulla salınan bağlarda məhsuldarlıq ənənəvi bağlardan 3-4 dəfə çox olur. Məsələn, çəkiliş apardığımız 5 hektarlıq bu bağdan 30 tondan çox məhsul gözlənir. Təsərrüfat sahibi deyir ki, yüksək nəticəyə dövlətin dəstəyindən yararlanmaqla nail ola biliblər. Salınmış intensiv bağlara subsidiyalar fermer kartlarına köçürülür və bu fermer kartlarında olan vəsaitlər hesabına bağda tətbiq olunacaq gübrə, dərman, pestisidlərin
bu kart vasitəsilə daha əlverişli şəkildə, rahat şəkildə əldə edə bilirik. Qeyd edək ki, hazırda Oğuz rayonunda 270 hektar alma bağı var. Ötən il bağlardan 900 ton alma yığılıb. Bu mövsüm isə istehsalın 1000 ton ötəcəyi gözlənilir. Lalə Quliyeva, xəbərlər. Şəki rayonu üçün heyvandarlıqda ənənəvi sahə sayılan camırçılıq yenidən bərpa olunub. Söhbət Daşuz kəndindəki təsərrüfatdan gedir. Ötən əsrin 60-cı illərində yaradılan təsərrüfatda heyvanlarının sayı 3 dəfədən çox artırılaraq 70 başdan 220 başa çatdırılıb. Respublikanın ən iri camışçılıq təsərrüfatlarından biri Şəkinin Daşüz kəndindədir. Burada əvvəllər ətli və südlü növ olan mürrək camışları saxlanılıb. Yerli cins bir başmal gün ərzində 4,5 litr süd verirsə, mürrək sort heyvandan 8-10 litr süd götürmək mümkündür. Hal-hazırda bizdə qalxdı Qafqaz cinsləridir. Gələcəkdə mürrək cinslərindən inşallah qismət olarsa da o sortlardan da biz nümunələr gətirib, inkişaf elətdirmək istəyirik. Məhsuldarlığı artırmaqdır bizim bir nömrəli məqsədimiz. Güman edirik ki, qısa bir müddət ərzində burada yeni nəsil məhsuldar camışların yetişdirilməsinə nail olasıyıq. Təsərrüfat Əyriçay ərazisində yerləşir. Bu isə təsadüfi deyil. Çünki burada camışlar üçün lazım olan həm örüş var, həm də su hövzəsi. Heyvandarlığın qara mirvarisi adlandırılan camışçılıq təsərrüfatı bir qədər həssaslıq tələb edir. Bu heyvanlar isti və soyuq hava şəraitinə qarşı bir qədər həssas olduğundan qışda tövlə şəraitində, yayda isə ən azı 4-5 saat ərzində sulu və bataqlıq ərazilərdə saxlanması mütləqdir. Elə buna görə də heyvanlar gündüz 11-də bu ərazilərə gətirilir və saat 4-də isə artıq sağına göndərilir. Sağın tövlə də aparılır. Burada yeni qaydalara əməl olunur. Hal-hazırda bu təsərrüfatda 70 baş ana mal var ki, onlardan 38 başı sağılır və həmin təsərrüfatdan gün ərzində 160 litrdən artıq süd istehsal olunur. Sağlam məhsul gündəlik olaraq yerli bazara çıxarılır. Şəkər və təzyiq xəstələri üçün xeyirli olan camış südünün xüsusi alıcıları var. Hər başdan orta hesabda 4 litr süd sağırıq. Bir camış da 10 ay müddətində sağılır. Sonra 2 ay qurutmaya bıraxırıq, sonra yenidən bala götürürük. Südü də sağıb satışa göndəririk. Bu süddə çox keyfiyyətli, alıcılar da razılıq eləyir. Ondan pendir, yağ, qaymaq, simetan hazırlanır. Hazırda təsərrüfatda 30-a yaxın bala var. Yeni doğulmuş balalar ilk 3 gündən sonra anadan ayrılır. Balaların peyvəndlənməsi kimi qidalanması və digər zəruri qulluqlar da baytar nəzarət altında həyata keçirilir. Buna görə də təsərrüfatda tələfat faizi sıfıra bərabərdir. Bir günlüyündən elə bil 3 aylığına qədər mövcud heyvanlarımızı burada bəsləyirik. 3 ay müddətinə qədər, 3 aydan sonra bunları yavaş-yavaş elə bil qüvvəli yem, yemə örgədirik və sütünü nisbətən azaldırıq. Ümumiyyətlə götürəndə biz heyvan həmin bu körpələri 3 aydan sonra baytar tədbirlərinə cəlb edirik. Camışçılıq təsərrüfatında heyvanların qüvvəli yemlə təmin olunması məqsədi ilə 300 hektar ərazidə arpa və buğda becərilib və məhsul biçilərək tədarük olunub. Nigar Davudova, Vüqar Mirzəyev, Orxan Qasımlı, Əfsanə Mehdiyeva, Xəbərlər. Əcdadlar.